İslam əxlaqı dərsindəyik. Hər kəsə uğurlar arzuluyuram və Allahdan istəyirəm ki, bizə kömək eləsin. İnşallah hər ilki kimi bu ildə dərslərimizdə müvəffəq olaq. İslam əxlaqı dərsləri biraz fərqli formatda olacaq. Özünüz də bunu görəcəksiniz və yaxud da əvvəlki tələbələrlə tanışdığınız varsa, onlarından da soruşub öyrənə bilərsiniz. Sizi əmin eləyirəm ki, yaxşı şeylər öyrənəcəksiniz. Yəni, bilmədiyiniz çox məsələlər olacaq. Və təbii ki, suallarınızın hamısını da cavablandırmağa çalışacaq. Özüm bildiklərimi özüm cavablandıracağım, bilmədiklərimi soruşacağım və sizə onların cavablarını deyəcəm Allahın izniyle. Yəni, belə olmayacaq ki, sizin hansısa suallarınız qalsın. İndi dərs barəsində danışım. Elə buradan başlayayım dərs barəsində. Deyim ki, bu dərslər sizin nəzərinizdə olan İslam əxlaqı kimi deyil. Yəni, İslam əxlaqı deyəndə, nə bilim, qonşuya xidmət eləmək, valideynə xidmət eləmək, özünü əxlaqla aparmaq, bu kimi şeylərdən biz çox da danışmayacağıq. Əlbəttə, İslam əxlaqı həm də bunu da ehtiva eləyir. Amma səhv olaraq anlaşılıb ki, İslam əxlaqı elə etikaya aid olan məsələlərdir. Ona görə də bəzi adamlar İslam əxlaqı dərslərinə qoşulmur. Fikirləşir ki, mənim əxlaqımda nə var ki, nə problem var ki, mən gedim İslam əxlaqı dərslərinə qoşulum. Və yaxud da bəziləri elə düşünür ki, hətta gizlədir. Mən görmüşəm, bəzi tələbələr əxlaq dərsinə getdiyini gizlədir. Soruşmuşam, niyə deyib ki, əgər desəm ki, əxlaq dərsinə gedirəm, mənə deyərlər, nə olub, nə problemim var? Əxlaqında nə olub ki, sən əxlaq dərsinə gedirsən? Amma bu məntiq və bu anlama həqiqətən də səhvdir. Çünki İslam əxlaqında əslində tamam başqa bir məsələlərdən danışır. Yer gəlmişən onu da deyim ki, biz təkcə İslam əxlaqı yox, həm də İslam əxlaqının fəlsəfəsindən də danışırıq. Ona görə də elə hesab eləyirəm ki, bu dərslər çox zəruridir, həddindən artıq zəruridir. Özünüz də bunu şahidi olacaqsınız ki, burada biz bəzi məsələlərə toxunacaq ki, onlar insan həyatında çox zəruri nüanslardandır. Ona görə də elə hesab eləyirəm ki, dərslərə qoşulmaqda düz eləmişsiniz və səbirli olun Allahın izni ilə. Belə deyək, bu ilin axırına qədər siz İslam əxlaqından bir xeyli şeyləri biləcəksiniz. Dərslər barəsində deyim ki, iyun ayına qədər davam eləyəcək və həftədə 2 dəfə olacaq. Hər dərsdən sonra, təbii ki, xanımların qrupu ayrı, bəylərin qrupu ayrıdır. Həm xanımların qrupunda mənim köməkçi müəllimlərim var, həm bəylərin qrupunda köməkçi müəllimlər var və sizin üçün əlavə müzakirə qrupları da açılacaq. İndiki qruplarda siz yaza bilmirsiniz. Orada ancaq məlumatlar paylaşılır, amma başqa əlavə müzakirə qrupu da açılacaq ki, siz orada müəyyən şeyləri soruşa da biləcəksiniz, dərsdə kəsdiklərinizi soruşacaqsınız. Mənim əvvəlki tələbələrim ki, onlar müəllimdirlər, onlar sizə köməklik eləyəcəklər. Nə suallarınız olsa, onlar cavablandıracaqlar. Və sizin dərslər, sizin WhatsApp qruplarınıza bu dərslərin həm YouTube-da çəkilmiş versiyası da atılacaq, yəni siz bu dərsi təkrar izləyə biləcəksiniz. Eyni zamanda bu dərslərin yazılmış yazı formatı ki var, PDF-ləri, elektron versiyası, onları da atılacaq. Sonra bizim həmin o köməkçi müəllimlər bu dərsin xülasəsini səs şəklində də sizə atacaq. Slaytlar var, onları atacaq, qrupa baxacaqsınız. Sxemlər var, dərsi sxemləşdirmişik, onlara baxacaqsınız. Və yeri gəldikcə testlər olacaq. Bunların hamısından istifadə eləyəcəksiniz və elə hesab edirəm ki, bu şeylərin hamısı sizin dərsləri daha faydalı, daha keyfiyyətli öyrənməyiniz üçün yaxşı bir vəsilələr olacaq. Deməli, əxlaq dərsini, bayaq dediyim kimi, yəni etika ilə qarışdırmamalıyıq. Əxlaq dərsi etika deyil, formal marketing əxlaqı keçməyəcək ki, məsələn, böyüklər gələndə ayağa durmaq lazımdır, valideynə hörmət etmək lazımdır, qonşularla belə rəftar etmək lazımdır. Biz bu məsələlərdən keçməyəcəyik. Biz bundan danışacağıq ki, ümumiyyətlə, insan iki hissədən təşəkkül tapıb. Onun bir hissəsi onun cismi tərəfidirsə, ikinci hissəsi onun ruh tərəfidir. Və onun ruh tərəfinin tənəzzül və təkamül xüsusiyyəti vardır.
neler onun ruhunu təkamül elətdirir, neler onun ruhunu tənəzzül elətdirir. Və insanın təbiyyətindən danışacaq ki, insan insandır deyə onun bir təbiyyəti vardı. Və onun ruhunun qüvvələri vardı. Onun hər ruhunun bir çox qüvvələri var. Hər bir qüvvənin də özünə məxsus funksiyası var. Biz həm qüvvələri tanıyacağıq, həm o qüvvələrin funksiyalarından xəbərdar olacağıq. Və o qüvvələrin funksiyalarından qarşıya gələn bəzi xüsusiyyətlər gündəmdədir. Onlarla başlayıb danışacaq. O xüsusiyyətlərin bəziləri yaxşıdır, ona fəzilət deyilir, bəziləri isə pisdir, ona rəzalət deyilir. İslam əxlaqı gəlir, həmin o rəzalət və fəzilətlərlə bağlı müzakirələr eləyir, mülahizələr eləyir və onların yaxşı və pis tərəflərini araşdırır. Əxlaq sözü ərəb mənşəli sözdür, xulq sözündən götürülüb. Xulq xislət və xüsusiyyət deməkdir. Deməli, bu elm insanın xislət və xüsusiyyətlərini öyrənir. Amma yenə dediyim kimi zahiri tam da zahiri məsələlərlə, yəni əxlaq elmini məhdudlaşdırmaq olmaz. Yəni belə deyil ki, biz ancaq burada bayaq dediyim kimi forma olan əxlaqlarla, marketing əxlaqı ilə danışacaq. Belə deyil. Qəti şəkildə belə deyil. İndi özünüz də zaman keçsə də görəcəksiniz. Əksinə biz marketing əxlaqının müqabilində duracaq. Biz deyəcəyik ki, əslində insanlar özlərini formada düzəldirlər və formada düzəldilmiş əxlaqla gəzəndə belə olanda elə bilirlər ki, bəs əxlaqlıdırlar. Biz gəlib deməyə çalışacaq ki, yox, qəti şəkildə belə deyil. Əxlaqlı olmaq zahirən formada hər şeyi yerində etmək qədər deyil. Biz bu zahiri forma əxlaqına marketing əxlaqı deyəcək. Deyəcək ki, bu marketing tipli əxlaqdır. Yəni, hamını razı salan əxlaq əslində həqiqi əxlaq deyil. Bəs həqiqi əxlaq nədir? Biz bu dərslərdə demək istəyəcəyik ki, həqiqi əxlaq odur ki, insanın xislətini dəyişsin, ruhiyyəsini dəyişsin. Xisləti, xüsusiyyətləri, ruhiyyəsi dəyişmiş insanın göstərdiyi əxlaqlar həqiqi əxlaqlardır. Nəinki formada təvazukarlıq etmək, formada ehtiramda bulunmaq, formada saygıda bulunmaq, bunlar həqiqi əxlaqlar deyil. Bax, biz bu məsələni nəzərimizə saxlamalıyıq. İslam əxlaqında biz keçəcəyik ki, İslam əxlaqı insanı özünün təbiətinin fövqünə çıxarmağa çalışır. İnsanın bir təbiəti var, o təbiətindən müəyyən şeylər doğur. Biz bunların hamısını keçəcəyik. O müəyyən şeylər ki, doğur, aləmlərin Allah gəlir, onu əxlaq elmi ilə, yəni vəhy ilə onu tənzimləyir. Bax, buna deyirlər təbiətinin fövqünə çıxmaq. Biz bunlarla məşğul olacağıq və bir yerə çatmalıyıq ki, artıq bütün əxlaqi məsələləri insana içəridən əmr gəlsin. Nəinki insan özünə əmr eləsin ki, bax, böyük gəlib, dur ayağa, bax, o çətinlikdədir, ona bir şey ver, bax, bu sənin valideynindir, ona hörmətdə bulun. Nə bil, bu şeylər yox, bu şeylər marketing əxlaqıdır, bu şeylər forma əxlaqıdır, bu şeylər etikadır, nəinki həqiqi İslam əxlaqı. Ona görə də görürsünüz, İslam əxlaqı əslində sıradan davranış qaydaları deyil. İnsanlarla sosial davranış qaydaları deyil. Biz belə səhv başa düşmüşük ki, əslində belə deyil. İslam əxlaqı gəlib insanın xislətini dəyişməyə, gəlib insanın qüvvələrini, ruhunun qüvvələrini səhmana salmağa, insanı təbiətinin fövqünə çıxarmağa gəlib. Nəinki zahirdə insanları razı salacaq, formal bir əxlaq təqdim eləyir, etik bir əxlaq təqdim eləyir. Qəti şəkildə belə deyir. Onun üçün biz bu elmi öyrənəndən sonra başa düşəcəyik ki, əslində bizim bəzi əxlaqlı bilinən məsələlərimiz, sən demək əxlaqlı da deyil, tam da əxlaq deyil. Ola bilər biz ruhani olarıq, ola bilər biz, nə bilim, bir əxlaq sahibi olarıq cəmaat içində, ola bilər biz axsaqqal olarıq, ola bilər biz yaşlı olarıq, ola bilər biz ato, fərqi yoxdur. Fərqi yoxdur. İslam əxlaqı bu dərs bizə, bu dərslik bizə anladacaq ki, biz ruhumuz və xislətimiz hansı mərhələdədir. Bu bizə həqiqi əxlaqı anladacaq və əxlaqi məsələlərin fəlsəfəsini bizə öyrədəcək ki, məsələn, riya olmaz, niyə olmaz? Məsələn, riya özünü göstərməkdir. Riya
İslam bunu bizə qadağan edir. Olmaz, niyə olmaz? Məsələn, burada psixoloqlar, artıq bəzi psixoloqlar fərqli sözlər deyirlər. Deyirlər ki, riya insanın xislətidir. Allah insanı özünü göstərən bir biçimdə yaradıb. Nə üçün olmaz? Biz gəlib deyəcəyik ki, ona görə olmaz ki, ondan daha yaxşı məsələləri Allah gündəmə gətirir. Allah deyir, özünü özün kimlərə göstərməyəcəksən, özünü Rəbbinə göstərəcəksən. Buna deyirlər təbiətinin fövqünə çıxır. İnsan təbiəti nədir? İnsan təbiəti budur ki, özünü başqasına göstərsin. İnsan belə biçimdə yaradılıb. Amma din gəlir deyir ki, başqasını özün kimsinə yox. Təbiətin belədir, amma sən təbiətinin fövqünə çıxacaqsan, Rəbbinə özünü göstərəcəksən. Niyə? Çünki ağlın bunu sənə əmr eləyir. Çünki vəh bunu sənə əmr eləyir. Çünki buradakı mənfəət çoxdur, buradakı xeyir çoxdur. Ali insani dəyərlərə sahib olmaq istəyirsənsə, təbiətinin fövqünə çıxacaqsan. Bax, məsələ budur. İslam əxlaqı bununla məşğuldur. Amma biz gedirik forma, zahiri əxlaqları alırıq ki, hamıdan qabaq salam verək. Bunlar hamısı var təbii ki. İslam dinində bunlar hamısı var. Amma ancaq onlarla məhdudlaşdırma olmaz. Bax, bura qədər biraz danışdım. Yəqin ki, indi siz sual verəcəksiniz. Mən biraz da bu mövzunu davam elətdirəcəm. Xüsusən gələn dəfə sizi sual cavab eləyəndən sonra bura qədər hissəni biraz da davam elətdirəcəm. Sizi çox yormaq istəmirəm. Gəlirəm bu məsələyə ki, biz bilək ki, niyə İslam, ümumiyyətlə, niyə əxlaq elmi öyrənilməlidir ki, bura qədər mən biraz danışdım. Çünki məhz əxlaq elminin sayəsində biz ruhumuzu təbiətimizin fövqünə çıxarda bilərik. Ali insanı dəyərlərə biz ruhumuzun tanımaqla və onu formaya salmaqla çata bilərik. Biz elə bir mərhələyə çatmalıyıq ki, daxildən bizə əmrlər olunsun ki, böyüyə sayğılı ol. Yəni, biz istər-istəməz bu şeylərə sahib olmalı. Bunu isə insan gərək həqiqətinə varid olsun. Zahirən yapışdırmaqla olmaz. Bəzi İslam əxlaqı kitablarında mən oxumuşam, bəzi alimlər də hətta belə deyirlər ki, bəzi, məsələn, yapışdırma əxlaqları, marketing əxlaqları belədir ki, tutaq ki, onlar ki, yapışdırmadılar, məsələn, 50 dərəcə Selsiyədə yapışdırılmış bir əxlaq, 60 dərəcə Selsiyə isti olsa, o əxlaq onu atacaq. Bunun mənası nədir? Yəni, həmişə çox əxlaqlı görsənən bir adam, təvazökar görsənən bir insan, nə bilim, səbirli görsənən bir insan qarşısına indi özünü hazırladığı, özünü həmişə apardığı əxlaqdan daha artıq bir hadisə çıxsa, görəcəksən səbirindən əsər əlamət qalmadı, təvazökarlığından əsər əlamət qalmadı, imanından əsər əlamət qalmadı. Niyə? Niyə qalmadı? Çünki o onları yapışdırmışdı. O onun xisləti deyil idi. Necə reception belədir? Bax, siz gedirsiniz də müxtəlif müəssisələrə, biz receptionlarla qarşılaşırıq. O receptionlara əvvəldən təlimatlar verilib. O da maddiyyat müqabilində müəyyən formal belə deyək, davranışları və danışıqları özlərinə təlqin ediblər ki, gələn müştərilərlə belə danışacaqlar. Siz onların necə də gözəl əxlaq sahibi olduğunu düşünürsünüz. Siz elə bilirsiniz ki, onlar dünyanın ən əxlaqlı adamlardır. Amma, məsəl üçün, biz onlarla evlərində rastlaşsaq, görəcəyik ki, onlar sən demə həmənki adam deyil. Niyə? Təbiidir bu. Təbiidir. Çünki o maddiyyata görə gedib belə. Orada belə danışır. İndi mən təbii ki, hamısının işim yox deyə, mən bunu demək istəmirəm. Bu bir misaldır. Mən fikrinizi bura aparmaq istəyirəm ki, reception-ın o əxlaqı əslində həqiqi əxlaq deyir. Onun göstərdiyi etikalar, ədəblər daxildən qaynaqlanan deyil. Ona verilmiş təlimatlar sayəsindədir. Bəzən biz də belə edirik. Mən atayam deyə məcburam övladın yanında özümü belə aparıram. Mən müəlliməm deyə tələbələrin yanında özümü belə aparıram. Mən ruhaniyəm deyə xalqın yanında özümü belə aparıram. Mənim saçım ağarıb, mən axsaqqalam, el axsaqqalıyam deyə belə aparıram. Amma görəsən, mən elə həqiqətən də beləyəm. Ona görə də İslam əxlaqının ən mühüm tərəfi budur ki, insanı ali insani dəyərlərə sahib eləyir. Formada yox. Harda xislət cəhətindən,
İnsanın xislətinə və ruhiyyəsinə onu hopdurur. Bax, bura qədər insan məşq eləyir, bura qədər insan çatır. Və belə bir dərslərdən sonra biz özümüzü aldatmamış olur. Bəzən biz elə bilirik, əxlaqlıyıq, bəzən biz elə bilirik ki, məsəl üçün, indi əxlaqın da bir çox mövzuları var, axı, xəssislik var, nə bilim, insaf var, nə bilim, təvazukarlıq var və s. və ilaxır. Biz özümüzü təvazukarlı, yəni 5 manat pul verməklə biz özümüzü səxavətli bilirik. Bir-iki nəfərə nə bilim, belə etməklə biz özümüzü belə təvazukar bilirik. Nə bilim, falan etməklə, amma bu İslam əxlaqı gəlir, bizə test verir, bizə anladı ki, yox, bu tam da o deyil. Tam da o deyil. Və o olmadığına görə biz artıq başlayırıq özümüzlə həqiqətən məşğul olmaq. Deməli, niyə biz əxlaq elmi öyrənməliyik? Aydınlaşır. Bəs niyə İslam əxlaqı? Başa düşdük, əxlaqlı olmalıyıq, əxlaq elmi öyrənməliyik, əxlaq elmi insana bunları verə bilər. Bəs niyə İslam əxlaqı? Olmaz ki, məsələn, biz elə dünyəvi əxlaqlardan öyrənək. Olmaz ki, çünki olmaz. Cavabı budur ki, olmaz. İslam əxlaqı olmalıdır. Niyə İslam əxlaqı olmalıdır? Ona görə İslam əxlaqı olmalıdır ki, axı biz dedik ki, məsələ ruh məsələsidir. Əxlaq elmi ruhun üzərində qurulur əsasən. Əgər ruhun üzərində qurulursa, diqqət edin buna, ruh nələrdən təsirlənir və nələrdən necə təsirlənir? Yəni, bəzi şeylər ruhun tənəzzülə aparır, bəzi şeylər isə ruhu təkamülə aparır. Onu biz bilə bilməliyik. Onu aləmlərin Allahı bilməlidir. Diqqət edirsiniz. Və bu həyatda nələr bizim ruhumuza, ümumiyyətlə bizim ruhumuz nələrdən müsbət təsirlənir, nələrdən mənfi təsirlənir. Bunu da biz bilmirik. Və həyatdakı həqiqətlər, nə bilim, münasibət, istəyir münasibətlər, istəyir də hansısa bir şeylər, məsələn, donuz əti, nə bilim, şərab və yaxud da hansısa münasibət, valideynə haqq olmaq, insanların haqqına girmək, zülm etmək, bu kimi şeylərin hansı insan ruhunda yaxşı təsirə malikdir, hansı pis təsirə malikdir, biz bunu da bilmirik. Deməli, biz iki şeyi bilmirik. Ona görə də İslam əxlaqına, yəni dinin təqdim elədiyi əxlaqa tərəf gəlməliyik. Bəziləri deyirlər, bəziləri deyirlər ki, əxlaqlı olmaq üçün dinə nə ehtiyacı var ki? Əxlaq dindən başqa bir şeydir. Bunların hamısı səhv sözdür. Əxlaq dinin hədəfidir. İnsanın əxlaqlı olması dinin hədəfidir. Din gəlib ki, insanın ruhunu təkamülə çatdırsın. İnsanın ruhunu təbiətinin fövqünə çatdırsın. İnsana ali insani xislətləri versin və belə bir yadımızda saxlayaq. Hər kəs dünyasını dəyişəndə hansı ruhiyyəyə, hansı ali insani dəyərlərə sahibdirsə, cənnətdəki məqamı da ona adekvat olacaq, ona uyğun olacaq. Hər bir insan öz əxlaqına uyğun şəkildə axirətdə olacaq. Onun çox da fəaliyyətinə baxmayacaqlar. O ruhanidir, o müəllimdir, o çoxlu pul xərcləyib, nə bilim, o mescidir ki, buna baxmayacaqlar. Baxacaqlar ki, ruhiyyəsini hansı vəziyyətə gətirib. Əlbəttə elə müəllimlik etmək, ruhaniliyi etmək, məscid tikdirmək, sədəqə vermək insanın ruhiyyəsinə yaxşı təsir eləyir. Elə bunlardır da insanın ruhiyyəsinə yaxşı təsir eləyənlər. Amma kəmiyyətə baxmayacaqlar, keyfiyyətə baxacaqlar. Axırda baxacaqlar ki, bu adam kimdir? Bu adam, bu ona oxşayır ki, bu ona oxşayır ki, bir insan 20 ildir idmana gedib. Məsələn, mənə bir cangüdən lazımdır. Bir nəfəri gətirirlər ki, bu adam 30 ildir idmana gedib. Mən onun 30 il idmana getdiyinə baxmayacam. Mən onun göstəricilərinə baxacam ki, görüm nə bacarır. Mən baxanda qanı olmayanda ki, yox, bu məni qoruya bilməz. Onlar mənə deyirlər ki, bu 30 ildir idmana gedir. Nə olsun gedir? Mənim üçün nə fərqi var? Neçə ildir gedir? Əsas odur ki, bu mənə bunu eləyə bilər ya yox. Elm də belədir. Bir nəfər 30 ildir oxuyub, bir nəfər 20 ildir oxuyub. Bunları qoy kənara. Deyə görək, nə bilir? Danışsın, baxaq nə bilir. Bir insan 3 ildir ingilis dilindən hazırlaşır. Nə olsun? Baxaq, danışa, mən danışım ondan. Görək, danışa bilirsə, yaxşı. Bax, axirətdə və qəbirdə də bizlə belə rəftar eləyəcəklər. Baxmayacaqlar ki, bu ruhani idi, bu axundu idi, bu müəllim idi, bu əxlaq müəllimi idi, nə bilim, bu məscid tikən adam idi, bu nə bilim, bunlar heç birinə baxmayacaqlar. Nəyə baxacaqlar? Baxacaqlar ki, kim idi? Ruhiyyəsini hara çatdırıb? Ruhiyyəsi necədir?
Bəs ruhiyyədən söhbət gedirsə, onu ancaq İslam bizə deyə bilər. İslam bizə deyə bilər ki, mənim ruhumu nələr tənəzzül elətdirir, nələr təkamül elətdirir. Və xarici aləmdə hansı nəsnə mənim ruhumun tənəzzülünə və yaxud da mənim ruhumun təkamülünə bahis ola bilər, səbəb ola bilər. Bunu məhz bizə İslam deyir. Ona görə də biz həm əxlaq elmi öyrənməliyik, bu zərurətdir. Bu zərurətdir. İnsan etiqadını düzəldəndən sonra başa düşür ki, mən artıq etiqadı düzəltdi, nə oldu? Etiqadda öyrəndi ki, ahirət var. Ahirət necə bir şeydir? Ahirətdə xoşbəxtlik və bədbəxtliyin meyarı nədir? Ruh. Ruhdur. Ruh yəni nə? Ruhun təkamül olsa, sən xoşbəxtsən. Ruhun tənəzzüldə olsa, sən bədbəxtsən, cəhənnəm əhlisən. Bəs mən necə eləyim ruhumu düzəldim? İndi gəl əxlaq elminə. O ki, dedinə mən necə eləyim ruhumu düzəldim? Çünki mən buna bağlıyam. Mənim səadətim və bədbəxtliyim ruha bağlıdır. İndi gəl, əxlaq elmi sənə onu öyrədəcək. Əxlaq elmi deyəcək ki, sənin hansı qüvvələrin var və o qüvvələrin hərəkət trayektoriyası necədir? O hərəkət trayektoriyasında nələr ifratdır, nələr təfritdir? Onları necə kontrolda saxlamaq olar və onlarla mübarizə nəticəsində hansı ali insani dəyərlərə sahib olmaq olar? Rəzalətlər yapışıbsa bizə bu yaşımıza qədər, onları necə aradan aparaq? Necə fəzilətləri ruhumuza, nəinki zahiri əməlimizə, xislətimizə hopduraq ki, bu həqiqətimizə hopmuş bir kimlik bizə axirətdə xeyir verəcək də? Necə eləyək? Bunların hamısını bizə İslam əxlaqı öyrədəcək. Ona görə də əvvəla əxlaq öyrənməliyik. Çünki etiqadımızı düzəldəndən sonra, bayaq dediyim kimi, növbə çatır ki, ruhumu təmizləməliyəm. Qəd əfləhə mən zəqqaha və qəd xabə mən dəssaha. Din gəlir iki ayədə, Quran iki ayəsidir. İki ayədə həyatın hədəfindən danışır. Qəd əfləhə mən zəqqaha, hər kəs özünü paçlasa, təbiətin fövqünə çıxsa, rəzalətlərdən paçlasa, ancaq o nicat tapıb, ancaq o nicat tapıb. Və qəd xabə mən dəssaha, hər kəs də buna etinasız olsa, o rəzalətdədir, o zəlalətdədir. Və səlam. İslamın işi budur. Yəni, insan etiqadını düzəldən kimi, ondan sonra əxlaqa tərəf yuvarlanır. Hansı əxlaq? Bayaqlarım, neçə dəfələrindən demişəm, mən bu çox deməklərimə etiraz edirlər, amma məcburam bunları demək. Hansı əxlaq? O əxlaq ki, onun ahirət mənzilləri ilə eyniyyəti vardı, sinxiyyəti vardı. Onlar bizə ora uyğundur. Bəs əxlaq öyrənməliyik və İslam əxlaqı. Niyə İslam əxlaqı? Çünki Allah bizi daha yaxşı tanıyır və bizi daha yaxşı tanıdığına görə də məhz o deyə bilər ki, nələr sənə ziyandır, nələr sənə ziyandır. Yəni, biz min ildə fikirləşsək tapa bilməzdik ki, nə bilim, riba, yəni sələm. Sələm bizim ruhumuza ziyandır. Biz bunu heç vaxt başa düşə bilməzdik. Biz min ildə fikirləşsək tapa bilməzdik ki, ucub etmək yaxşı deyil. Ucub etmək, yəni özünü bəyənmək. Bu günlərim ucub eləyənlər həmin o kul dediyimiz adamlardır da. Bir insan kul görsənmək istəzə, ucub eləyəcək. Halbuki və psixoloqların çoxunun tövsiyə elədiyi bir məsələdir. Halbuki İslam buna qadağa qoyur. Yaxşı. Ona görə də bu şeyləri ancaq Allah bilə bilir. Allah bilə bilir, çünki bizim yaradanımız odur və o bilir ki, nələr bizə ziyandır. Məsəl üçün, donuz əti bizə ziyandığını biz hardan bilə bilərdik? Belə götürsək, din pişiyi də yeməyi, pişiy ətini də yeməyi bizə qadağan edir. Amma pişiyin əti, itin əti, amma Quranda donuzun adı çəkilir. Niyə? Çünki insan donuza meyillidir, pişiy və itə yox. Ona görə də Allah gəlir, o donuzun qabağını orada kəsir və s. Bunlar hamısını Allah daha yaxşı bilir deyə aləmlərin Allahı bizə bunları deyir. Əlbəttə, mövzumuz çox uzundur. Amma mən birinci dərsdə sizi çox yormaq istəmirəm ki, siz narahat olmayasınız. Burada psixologiyaya aid bir sual yazdılar. Mənim ağlıma bir şey gəldi. İndi o suala da cavab verərik. Dini psixologiya dərsləri bizdə hələ ki, yoxdur. Amma yadıma düşmüşəm bir şey də deyim sizə ki, əlbəttə, İslamın psixologiya elmi ilə ziddiyyəti yoxdur.
Çünki psixologiya mütəxəssislərinin özlərinin də əqidəsi fərqlidir. Yəni, İslam psixoloqları əslində, psixologiya nədir? Psixologiya insanın zehni ilə bağlı bir elmdir. Onun həqiqətini doğru dürüst anlasan, bu da elə dini məsələsidir. İnsan bir dəfə, insanı bir dəfə bədənini, yəni fiziyologiyasını araşdıran bir elm var. İnsanın bir dəfə, nə bilim, filan tərəfini araşdıran elm var. Bir dəfə onun ruhunu araşdıran elm var. Bir dəfə onun zehniyyətini araşdıran elm var. Həmin o ruhunu araşdıran əxlaqdır, nə bilim, fiziyologiyasını araşdıran təbabətdir, tibdir. Zehnini araşdıran elm də psixologiyadır. Yaxşı, psixologiyadır deyə bunun, yəni bu da lazımlı bir elmdir. Ona görə də biz dərslərimizdə qəti şəkildə psixologiyaya zid sözlər danışmayacaq, çünki psixologiya çox lazımlı elmdir. Amma bəzi psixoloqların bəzi dünya görüşləri fərqlidir. Mən o fərqli dünya görüşlərinə əks sözlər deyəcəm. Ona görə ki, onlar düzgün hesab etməyiblər. Onlara elə gəlir ki, belədir. Yaxşı? Amma psixologiya elmi də öz yerində bir elmdir və İslamla uyğun gəldiyi tərəflər də var, uyğun gəlmədiyi tərəflər də var. Bu da nəyə görə də? Onun mütəxəssisinə görədir. Çünki psixoloqların özlərinin də arasında bir, belə deyim, fərqli metodlar vardır və bu təbiidir. Ona görə də mənim dərslərimdə hər il bir xeyli psixoloqlar olublar. Onlar bu dərslərdən faydalanıblar. Vallah deyirəm. Vallah onlar bu dərslərdən faydalanıblar və deyiblər ki, bizim psixologiyada bizim əksinə nəinki ziddi, əksinə psixologiyada bizə bir xeyli fundamental məsələləri aydınlaşdırdı əxlaq elmi. Doğrudan da belədir. Doğrudan da əxlaq elmini bilib üzəricə psixologiya oxusa insan, psixoloq olsa onda daha möhtəşəm psixoloq olar. Yoxsa təkcə insan zehni ilə məşğul olsa, onun ruhiyyəsindən xəbəri olmasa, ümumiyyətlə onun həyatı hədəfindən xəbəri olmasa, yaxşı psixoloq olmayacaq. Ona görə də mənim əziz psixoloq tələbələrim var, çoxdur, çoxdur tələbələrim, çoxdur və onların hamısı etiraf ediblər ki, psixologiyada bizim çox dərdimizədir. Bundan artıq vaxtınızı almaq istəmirəm. Əgər sual dərsə aid suallarınız varsa, yaza bilərsiniz, hətta danışa da bilərsiniz, icazə istəyəsəz deyərəm, danışa da bilərsiniz. Biz ruhiyyəmizin keyfiyyətini necə təyin etməliyik, necə öyrənə bilirik? Bunların hamısı barəsində danışacağıq. Yaxşı, narahat olmayın. Biz A-dan Z-yə hər şeyi də hər şeyə toxunacağıq. Biz özümüzlə ümumiyyətlə tanış olacaq, görəcəksiniz. Biz özümüzlə tanış olacaq. Görəcəyik ki, bizdə hansı qüvvələr var və o qüvvələrin xüsusiyyətləri nədir? Çox maraqlı məsələlərlə tanış olacağıq, görəcəksiniz. Ona görə də biraz da səbirli olun. İndi bu gün mən elə belə bir giriş elədim. Gələn dəfədən Allahın izniylə biz ruhiyyəmizlə, ruhumuzla tanış olmağa başlayacağıq Allahın izniylə.